Qırmızı yası dəmirov xəstəliyi dəri örtüyünü, seyirli qıyışaları, dırnaqları, tükləri zədələyən xroniki gedişli iltihabı bir xəstəlikdir. Qırmızı yası dəmirov xəstəliyinin yaranma səbəbləri arasında ilk növbədə duran müxtəlif antigenlərə qarşı bədənimizin verdiyi qıcıq reaksiyası nəticəsində dəridə yaranan xarakterik səpkilərdir. Qırmızı yası dəmirov xəstəliyi zamanı yaranan səpkilər özünə xarakterikdir, özünə xasdır. Bu, dəridən biraz qabarıq olan yastı papulalardır. Rəngi qırmızımtıl, çəhrayı rəngə çala bilər. Bəzən üzərində Uykhem toru dediyimiz bir cizgilənmə olur ki, bu yalnız qırmızı yassı dəmirovun səpkilərindən xarakterikdir və bədənin bütün nahiyələrində rast gəlməsinə baxmayaraq daha çox sevdiyi sahə biləyin iç səthi və baldır sahəsidir. Qırmızı yassı dəmirov xəstəliyinin müalicəsi zamanı xüsusən diqqət edəcəyimiz səbəblər var. Niyə? Çünki bu xəstəlik tam sağlam insanlarda rast gəlməsinə baxmayaraq daha çox hepatit B və C xəstələrində, eləcə də şəkər xəstələrində daha çox rast gəlinir. Bunu aydınlaşdırmaq lazımdır. Əgər yox, altda yatan bir səbəb yoxdursa, onda səpkilərə qarşı təyin edəcəyimiz xüsusi kremlər vasitəsilə müalicə olunur.